Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Prezident İlham Əliyev 2 yarım stansiyanın açılışında iştirak etdi. Bəzi siyasətçilər Rusiyadan qovulur. Azərbaycanda koronavirusa yoluxma statistikası açıqlandı. Rusiya sülh məramlıları qələbə paradına hazırlaşır. Türk ordusu terrorçulara qarşı əməliyyat keçirdi. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev aprelin 19-unda Bakının Suraxanı rayonunda Azərenerji Açıq Səhmdar Cəmiyyətinin yenidən qurulan 220-110 kilovoltluq Hövsan Yarımstansiyasının açılışında iştirak edib. Telegraf.com'un xəbərinə görə dövlət başçısına yenidən qurulan Hövsan Yarımstansiyası barədə məlumat verilib. Prezident İlham Əliyev Hövsan Yarımstansiyasını işə salıb. Dövlət başçısına yenidən qurulan 110-35-6 kilovoltluq Maştağa Yarımstansiyası barədə də məlumat verilib. Bu yarımstansiyada tam yenidən qurularaq etibarlılığı və dayanıqlılığı artırılıb, istehlakçıların fasiləsiz və keyfiyyətli enerji ilə təchiz edilməsi təmin olunub. Bu yarımstansiya Sabunçu və Xəzər rayonlarının, xüsusən də Maştağa, Bızovna, Birgə, Nardaran qəsəbələrini ümumilikdə 150 min nəfərə yaxın sakini elektrik enerjisi ilə təchiz edəcək. Prezident İlham Əliyev məsafədən idarə olunan SCADA dispetcher idarə etmə sistemi vasitəsilə Maştağa yarımstansiyasını da işə salıb. 20 Çexiyalı diplomatın Rusiyadan qovulmasından sonra Çexiyanın Moskvadakı səfirliyində işləmək üçün yalnız 5 nəfər qalacaq. Bu barədə Çexiya Prezident Administrasiyasının Beynəlxalq Şöbəsinin müdiri Rudolf Jindrak danışıb. Onun sözlərinə görə səfirliyin bütün siyasi hissəsi Rusiya Federasiyasından qovulub. Stat. Rusiya Federasiyası ərazilərini tərk etmələri üçün onlara 24 saat vaxt verilib. Çexiyadakı Rusiyalı diplomatların qovulması üçün isə 48 saat vaxt verilib. Statın sonu. Ölkə üzrə COVID-19'a yoluxma statistikası açıqlanıb. Ən yüksək yoluxma Bakı şəhərinin payına düşür. 54,2%. Yoluxma Aranda 12%, Abşeronda 12,8%, Gəncə Qazaxda 7,5%, Şəki Zaqatallada 4%, Quba Xaçmazda 3%, Lənkəranda 2,5%, Dağlıq Şirvanda 2,4%, Yuxarı Qarabağda 1,3%-dir. Naxçıvanda yoluxma 0,1%. %4%, ölkə xarici yoluxma isə 0,4% təşkil edir. Dağlıq Qarabağdakı Rusiya sülh məramlı kontingentinin hərbi qulluqçuları qələbə gününə həsr olunmuş parada hazırlaşır. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda qeyd edilib ki, Xankəndi şəhərinin aerodromunda 400-ə yaxın Rus hərbçisi bu məqsədlə təlimə cəlb olunub. Humanitar mərkəzin bölmələri, hərbi polis, xüsusi təyinatlı tibbi hissə, Rusiya sülh məramlı kontingentin komanda qrupu, eləcə də maddi texniki dəstək bölmələri də məşqlərə cəlb olunub. Hərbi parad qələbə 76-cı il dönümü günü 9 may tarixində keçiriləcək. Türkiyə İraqın şimal hissəsində həyata keçirdiyi əməliyyatla 9 PKK terrorçusunu zərərsizləşdirib. Artıq aylardır ki, Türk Silahlı Qüvvələri şimali İraq ərazilərində PKK terrorçularına qarşı hava və quru əməliyyatları həyata keçirir. Türkiyə Milli Müdafiə Nazirliyi bəyan edib ki, terrorçuların məhvi davam etdirilir. Stat. İraqın şimalındakı Metina bölgəsində kəşfiyyat və müşahidə vasitələri ilə müəyyən edilən 9 PKK terrorçusu hava qüvvələrimiz tərəfindən zərərsizləşdirilib. Əməliyyatlarımız qərarlı şəkildə davam edir. Statın sonu.